Şey deyir ki, öləcəm, məni bu torpağa bastıracaqsınız. Sonra bu torpağı mənə görə sevəcəksiniz. Yaxşı dostum, indi biz nə qədər ölməliyik ki, bax bu torpağı sizlərə sevdirə bilək. Milli qəhrəman Fred Icefilm prototipidir, Dolu filmindəki komandir obrazı. Əfsanəvi döyüşçünün xarakterini bütün incəlikləri ilə tamaşaçıya çatdırmağı bacarıb. İstedadlı aktör Məhəmməd Səfa Qasımov müsahibələrinin birində deyir. Xoş o insanlara ki, məhz seçdiyi aktör sənətində uğurlu yol qət etməyi bacarır. Öz dəsti xəttini yaradır. Bu barədə şanslıdır görkəmli sənətkarımız. Çünki sənətdə öz imzası, öz dəsti xətti var. Ömür yolu 1960-cı ildə Şabrandan başlayıb. Elə erkən yaşlarından həyatını sənətlə bağlayacağına qərar verir. Plastikası, səs tembiri, vizual görünüş də buna imkan yaradır da. Bütün bunlar isə istedadla birləşərək onu işinin peşəkarına çevirdi. Yaradıcılığa teatrla başlayan sevimli aktyor özünü kinoda da sınayıb. Özünün də dediyi kimi, aktyor filmdə teatrdan qazandıqlarını xərcləyir və hər bir aktyorun da istəyi kinoya çəkilməkdir. Filmografiyası geniş olan aktyor unudulmaz rollar yaradıb. Dili ağıza salmaz sevən-sevəni. Mənə də sənin eşqin kifayətdir. Nəyə lazım, hamı bilər, sevirəm səni. Məhəmməd Səfa Qasımov hazırda Mədəniyyət və İncəsənət Universitetinin professorudur. Həmçinin Yux Teatrının aparıcı aktyorlarından da. Xalq artisti Fəxri Adı ilə yanaşı dəfələrlə dövlət mükafatlarına layiq görülüb. Şux duruşu, ciddi baxışları, səlis və ahəngli danışığı, peşəkar aktyorluq manerasının sayəsində qəlblərdə taq qurub Məhəmməd Səfa Qasımov. Həyat davam edir, hələ oynanılacaq rollar, yaradılacaq xarakterlər, deyiləcək sözlər isə çoxdur. Ayşən Cümşüdova, Mədəniyyət Xəbərləri.